Coffee shopda içdiyiniz köpüklü, dadlı premium kofeleri ayda sadəcə 27 manata və ya 490 manatlıq gördüyünüz bu Gaggia Milano kofe maşını ilə evdə hazırlayıb içə bilərsiniz. Bəli, bəli, sadəcə 490 manata və ya 27 manat aylıq ödənişlə, səhv eşitmədiniz. Rəqiblərin yar qiymətinə sizə möhtəşəm dadlı kofe hazırlayan 100% İtaliyada yığılmış Gaggia Milano Espresso Evolution icmalımızda. Gəlin elə Gaggia Milano'nun öz kofesi ilə birlikdə kofe hazırlayaq. Baxın, bu sadəcə suyu qızdırıb kofenin üstünə tökən o Kitay aparatlarından deyil. Bu kiçik kofe maşının içində coffee shoplarda istifadə olunan peşəkar kofe maşınlarının beyni olan PID temperatur nəzarəti və ön dəmləmə sistemi var. Yəni kofeni yandırmır, süzmədən əvvəl isladır və aromanı tamamilə üzə çıxardır. Mən də barista deyiləm. Bəlkə də kofeni düzgün sıxa bilmirəm. Amma adamlar ona da çarə tapıb. İçindəki xüsusi crema perfetta filtri sayəsində nə edirsə edin, fərqi yoxdur. Hər dəfə sizə baristaların belə həsəd aparacağı o qalın qızılı köpüyü verəcəkdir. Hələ mən yanındakı bu klassik Pannarello buxar çubuğunu demirəm. Südü elə məxməri köpükləndirir ki, evinizdəki latte və ya cappuccino sanki bir sənət əsəridir. Bir sözlə, minlərlə manat xərcləmədən evinizin bir küncündə əsl İtalyan coffee shopu açmaq istəyirsinizsə, Gaggia'nın bu modeli məhz sizin üçün yaradılıb. Özü də hal-hazırda bir marketdə 700 yox, sadəcə 490 manatadır. Hətta ayda cəmi 27 manat ödəməklə taksitlə də əldə edə bilərsiniz. Bundan əlavə isə videonun yuxarısında gördüyünüz Gaggia Azərbaycan səhifəsindən də birbaşa əldə edə bilərsiniz. Oyuncaqlara pul verməyə dayandırın. Əsl kofenin dadını çıxarın.